Salam əziz tələbələr və müəllimlər. Bugünkü dərsimiz o bu əvəzlərindən sonra vergül məsələsidir. Vergüldə nəyə diqqət etmək lazımdır? O bu əvəzlidən. Birinci olaraq bunu yadda saxlamaq lazımdır ki, o işarə əvəzliyi ismi əvaz eləyə bilmir. O işarə əvəzliyi ismi əvaz eləyə bilmir. Bu işarə əvəzi isə ismi əvaz edə bilir. Əgər isim yerində işlənən, isim yerində işlənən o əvəzliyi varsa, deməli şəxs əvəzliyidir. Bu qaydanı birinci yadımıza saxlayırıq. Qav maddələr yazıldıqdan sonra yenə o qaydalarə davam edəcək. Birinci olaraq bu qaydanı yadda saxlamaq lazımdır. Mübtəda yerində işlənə sə vergül qoyulur. Mübtəda yerində işlənə sə vergül qoyulur. Əlbəttə ki, bu birinci maddədədir. Mütəda yerində işlənilib. İsmi əvəz eləyərsə, əlbəttə ki, o bu əvəzinə söz gedir, vergül qoyulur. 2-ci olaraq, mütəda yerində işlənsə özündən sonra köməkçi nitq hissəsi gəlsə, vergül qoyulmur. Bu qaydanı da yadımıza saxlayırıq. Burda istisna olaraq modal sözlərdir. Çünki modal sözlər cümlədəki digər sözlərdən vergüllə ayrılır. Yəni modal söz cümlənin əvvəlində gələndə özündən sonra, ortasında gələndə hər iki tərəfdən, sonda gələndə özündən əvvəldə vergül qoyulmuş olur. Burda da bunun kimi o bu əvəzliyi mübtəda yerində işlənsə, köməkçi söz gələndə vergül qoymur. Modal söz gələrsə vergül qoyulur. Bunlar maddələrdir. Yazıqdan sonra hərəsına bir misal yazmağa çalışacağıq. 3-cü olaraq mübtəda yerində işlənsə də özündən sonra fiil gəlsə yenə vergül qoyulmur. Burada da istisna feili sifətdir. Ki əgər feili sifət gələrsə vergül qoyulacaq. 4-cü olaraq mübtəda yerində işlənsə də özündən sonra əvəzlik gəlsə yenə də vergül qoyulmur. Burada diqqət etdirəcəyimiz nədir? Bu 4-cü maddə son 2-3 ildə çıxan bir maddədir. Yəni əgər əvəzlik gələrsə vergül qoyulmur. İndi 1-2 misal yazacağıq və bu 1-2 misallı, 2-cü misalı, hamısı nəyə aid olmuş olacaq? ə e, gördüyümüz kimi o b əvəzin hər kəsə aid olmuş olacaq. Buna diqqət yetiririk. <coughs> İndi baxaq. Dədiyimiz kimi o və ya bu çalışqandır. Kim o, kim bu? Hər ikisində də gördüyümüz kimi, hər ikisində gördüyümüz kimi vergül qoyulacaq. Hər ikisi çünki mübtəda yerində işlənmişdir. Və kim sualına cavab verir, özünə sonra fel gəlməyib, köməkçi intiksə gəlməyib, əvəzik gəlməyib. O zaman vergül qoyulmuş olacaq. Bunu yadımızda saxlayırıq. Başqa bir cümlə yazaq. Bu və ya o birinci vergül qoymuram. Belə baxaq. Məni yaxşı tanıyır cümləsinə baxaq. Kim bu? Kim o? Hə, məni yaxşı tanır. Müftüdə yerində işlənsə də, özündən sonra əvəzik gəldiyi üçün vergül qoyulmayacaq. Bu qaydanı da yadımızda saxlayırıq. Vəyəcəyik bu və ya o kitabı mənə ver. Cümləsinə baxaq. Hansı kitabı? O kitabı. Hansı kitabı? Bu kitabı. Deməli, burada da vergül yenə də qoyulmayacaq. Nəyə görə? Burda mübtəda yerində işlənmiş cümlənin təyinidir. Özündən sonra vergül qoyulmayacaq. Bu qaydanı yaddınız saxlayın. İşarə əvəzli. Bax bu işar hər işarə hər ikisi işarə əvəzlidir burada. Nəyə görə? Çünki bu ismi əvəz eləmir, sifəti əvəz edir. Cümlənin təyinidir. Və başqa bir cümlə yazaq. Necə deyə bilərik? O da indi gəlir. Cümləsinə baxaq. Və ya bu da yaza bilərik. Bura baxırıq burada gördüyümüz kimi. Hər kəsi mübtəda yerində işlədir. Amma özünə sonra köməkçilik sözü gəldiyin üçün vergül qoyulmayacaq. Başqa bir cümlə yazaq. Bu və ya o. Gələndə deyirsən. Baxırıq. Özündən sonra gəlib feili bağlama gəlir. Amma özü mübtəda yerində işlədirsə özündən sonra vergül qoyulmayacaq. Bu və ya o deyə bilərik gələn o o gələnləri tanıyır kim o kim bu hə özündən sonra e, fel gəl amma felin sifət olduğu üçün istisnadır bu qaydanı da əsas olaraq yaddımızda saxlayırıq və burada diqqət yetirəcəyimiz e, əsas bu maddələrin ki özü mübtəda yerində işlənsə də nəyi əvəz etdiyini nəyi yerində işlənir və özündən sonra nə gəldiyinə diqqət yetirmək lazımdır Bəzən də ola bilər ki, belə bir cümləyə rastlaşa bilərik. Deyilə bilər ki, misal olaraq ə, test bankında bu cümləyə qarşı üçün çox güman ki, o bu, bu və ya o heykəlin yanında dayanmışdır. Heykəlin yanında dayanmışdı. Cümləsinə fikir ver ə hə, pulsuz suallarda nəcib edə bilər. Deyə bilər ki, ə, misal olaraq hansı cümlələri əbəsdən sonra vergül qoyula da bilər. Yəni belə də sual ola bilər. Bəlkə qoyula da bilər, qoyulmaya da bilər. Bu cümləyə baxıram. Deyə bilər ki, bu heykəlin yanında və ya o heykəlin. Məsələn, ə, deyə bilərəm ki, bir neçə heykəl var, o heykəlin yanında dayanmışdı və ya bu heykəlin yanında dayanmışdı. Bu zaman nə olmuş olur? Ə, işarə məqsədinin istifadə etdiyim üçün hansı sualına cavab verilir, vergül qoyulmayacaq. Və deyəcəm ki, o heykəlin yanında dayanırmışdı. Bu heykəlin yanında dayanırmışdı. Ditsə işarə yox, mübtəda mənasında işləmiş olacaq cümlədə sifət əvəzidir. Bizim mübtədanı əvəz edir. O zaman da vergül qoymuş olacaq. Əsas əvəzə təkrarlı-təkrarı deyirəm, mübtəda yerində işlənirsə. Misal olaraq deyirəm. Bax gördünüz ki, burada da mübtəda yerində işlənib. Burada da mübtəda yerində işlənir. Misal olaraq burada da mübtəda yerində işlənir. Burada da mübtəda ilə, burada da mübtəda yerində işlənir. Amma demə bu bunlar şəxs əvəzliyidir. Amma şəxs əvəzi olub özündən sonra gələn nitq hissələrində də diqqət yetirmək lazımdır. Bəzən belə bir suallarla rastlaşa bilərik. Misal olaraq deyirəm ki, ə, aşağıdakı cümlələrin birində işarə əvəzliklərindən sonra vergül işarəvəznisərlə vergül qoymalıdır. O zaman o tipli həmiz tipli sualda o'ları çıxırsız, yalnız buları düşünürsüz. Çünki işarə əvəzlər yalnız bu əvəzli idi ki, ismi əvəz edir. O zaman da burada bu tipli suallarda bunu axtarmış olarsınız. Dərsimiz bu qədər. Ümid eləyirəm ki, o bu əvəzindən sonra vergül mövzusunda nisbətən də öz köməyim də idi. Dərsimiz bu qədər. Əgər yenə də suallarınız olarsa, gözləyirik. Sağ olun.